cürət etdi 50 dirsə səndə artıq 90. Qazan dədənə kəllə atır, görəsən ki yoxsan. Dədən o qədər dirənirdi ki adam olasan oxsan. Oxumusan da xeyri yoxdur, yenə həmən ki poxsan. Nəsihətül vəl vərəqqi daşışda o bəhəkki. Yığılıblar yəndə başı və adam varsa nəkki. Qoyunu kəsib qan axıdı, ətrafıva dəkki. Sağ ol deyin imzaladım, sağ qalasız təkki. Kaskaların sayı hesabı yoxdur, kendi meşkəli. Cizlənəndə hər deşikdə bilmədin ki eşkəli. Faşistlərin liseyi də var sizdə 3 il beşkəli. Bir də Türkiyə kən baxsanız bəbəklər izi deşkəli. İnterisli görünür hətta veşmiş okufu atmağın. Qorxudandı qayda görüb əskərimi qaçmağın. Ayaqqabva düyün vur ki açılmasın qısmağın. Unitazı da götürdün ki tutar yolda sıçmağın. Gədəvə o gün silah verib yolluyurdun ha onda. Düşünmədin yat torpağa qovluyurdun ha. Millətə qalib edib tovluyurdun ha. Qarnını qabağa verib füs şuşanda oynuyurdun ha. Bəh bəh. Qalmayacaq Qarabağımda ev yəssə. Qaçıb livana o qədər dua ey yəssə. Yandırılan alovlarda qeyn yəssə. Deyin ağacı budağı aparıb orada neyn yəssə. Mən buradan çatdırım ki hər birinizə ofşi. Dünya inanmırdı bir də gördülər ki yaxşı. Nə adamlıq varız amma bəxtimizdə maxşi. Və heç vaxtı olmayıbdı mənliyi biz vaxşi. Belə bir atan məsəli var ki hayla gələn faynan. Aran necədir ingiliscə desəm ki goodbye'nan. Heç kim bizi qarışdırıb az bilmiyə saynan. Nə 5 hektar paynan, nə də Bostondakı saynan. Dal baxçava silahlarımı gətir airbusla. Siz zalovdan ibarət və biz leysan buzla. Söndürərik karollarıma qarşı qəribə tuzla. Çəkinmədik, çəkinmədik gəlsə yüzarusla. Yar yarın çıx attım onda bilinmir ki kimdənsən. Abedə Frans yardım edər kəbərən ümid kimdənsən. Yaltaqlığa kirrənsən, görünür necə kirrənsən. Bəlkə bir gün tanıyan səni bilər Rusda kimsən sən. Bəh bəh. Düşmən indi buyunu qazya qazya. Nə Avropa xeyir verən deyil, nə də ki Asya. Bağır sevinə sevinə küsədə yaxşı gəldi Vasya. Biz eləmişik həlir mən ürəyin amputasiya. Qarşılayan qardaşındı qarqışlarına. Fikir vermişsiz mi aqsaqıtın dalqışlarına? Özcə yerdə nə işim axı baxışlarına. Biz türk əskərin önünə çıxırıq alqışlarına. Yağış kimi də yağan bomba sən ilə bir iki düşdü. Gir altında durulan arada sənin üçün bu xoşdu. Qarabağ haqda yığıncaqda buraxdığın quşdu. Fox elə deyib dən dışı 50 nəfərin düşdü. Qara quruqda dövr edəndə ayağa bozduranda. Səndən o qədər inciyib ki hətta dost olanda. Şüvən salan cəmiyyət bir də orada post quranda. Sanırdın ki gülük gəlir bülbül osturanda. Yol heç vaxtı verməli ki incə bir dənə səhvə. Biz qələbəyə məhkumuq və ermənilər məhvə. Tarixlərə qeydə basıb qoyun bu günü rəhvə. Sonra oturun üstündən iki fincan qəhvə. Bəh bəh. Bəh bəh. Bəh bəh.